Uşaqların ciddi fəsadlar yaradan ağır xəstəliklərdən peyvənd vasitəsilə qorunmaq hüququ var. Məhz bu səbəbdən immunlaşdırmanın gücləndirilməsi mühüm əhəmiyyət kəsb edir. Səhiyyə televiziyasının xüsusi buraxılışının qonağı Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktorunun müavini Afaq Əliyeva uşaqlara vurulacaq ən vacib peyvəndlərdən danışıb. Aprelin 21-dən 27-sinə Ümumdünya İmmunlaşdırma Həftəsidir. Ümumdünya İmmunlaşdırma Həftəsi ictimaiyyətin diqqətini yoluxucu xəstəliklərdən qorunmaq üçün əsas profilaktik tədbirlərdən olan immunizasiyaya cəlb etmək məqsədi daşıyır. Peyvəndlər hər il milyonlarla insanı xəstəlikdən, əlillikdən və ölümdən xilas edən əsas sağlamlıq tədbirlərindən biridir. İmmunizasiya hər il 2-3 milyon insanı diftiriya, tetanus, göyüs kürək, qızılca, parotit və məxmərək kimi infeksion xəstəliklərdən qoruyur. Ömründə bir dəfə vərəm əleyhinə peyvənd alır, o da doğum evində ilk 12 saat ərzində bu peyvəndi almalıdır ki, onun uşağı 1 yaşına qədər ətraf mühitdə vərəm çöpləri var. Hər bir yaşda insan yoluxa bilər. Amma 1 yaşa qədər müddətdə bu vərəmə yoluxarsa, vərəm meningiti verə bilər, çox ağır formada vərəm verə bilər və uşaq ölə bilər. Və o peyvəndi hökmən uşaq almalıdır. Gepatit peyvəndini almalıdır, doğum evində mona vaksini ilk 12 saat ərzində alır. Sonra həmin peyvəndi 2 aylığında, 3 aylığında, 4 aylığında kombinə olunmuş vaksinin tərkibində alır. Bizdə 5 valentli vaksin var. Göz kirək, diftiriya, tetanus, B tipli hemofil infeksiya, gepatit. Yəni 5 infeksiyaya qarşı bir peyvənd vurmaqla biz onun tərkibində də gepatit var. Bu gepatit komponentini uşaq 2 aylığında da, 3 aylığında, 4 aylığında alır. Həmçinin Afaq Əliyeva bildirib ki, peyvəndlənmə prosesini davam etdirmək lazımdır. Əks halda xəstəliyə yoluxma riski ola bilər, deyə Afaq Əliyeva bildirib.